arada onu da qeyd edeyim ki, hansını bəyənsəz, sonda yorumlarda qeyd eləməyi unutmayın və kanalıma da abunə olun ki, bu tip videolar daha da çox gəlsin. Herkese salam. Temu alışverişinin açılımına xoş gəlmisiniz. Yay alışverişine uyğun bir şeyler almışam. Sizə də göstərirəm. Deməli, ilk öncə bu eynəyi ikili şəkildə almışdım. İkisi bir yerdə almışdım. Yəni tək-tək almamışdım. Görürsüz. Kənarları belədir. Yəni heç bir qırıq, sınıq və yaxud da ki, cızıq şəklində gəlməyib. Bunu da ki üçünü birgə almışam. Amma indi sizə ikisini göstərə biləcəm. Çünki qardaşım açanda bunu gördü və dedi ki, bu mənim ölməlidir. Baxın. Eynəklər bu şəkildədir. Mavi rəngi var. Şəklini buralara qoyaram. Təəssüf göstərə bilmədim. Bunlar da eyni. Nə qırıq, nə cızıq, nə də ki başqa bir şey yoxdur. Sonra aksesuarım var. Demək olar ki, oradan çox aksesuarlar almışam. Deməli bu nədir? Bu cufdur. Yəni qulağın bu hissəsini taxılır belə. İndi mən göstərə bilməyəcəm, çox təəssüf, çünki qulağımda bandana var. Və bu buradan sallanır. Bunu belə taxdıqca bu burada sallanır. Çox qəşəngdir. Bunun gümüşü rəngi də var. Tüyo verim. Deməli, əgər Temudan aksesuar almaq istəyirsinizsə, paslanmaz çelik yazılanlarını daha çox üstünlük verin. Mən onu aldım, yoxladım. Həqiqətən də qaralmadı. Paslanmaz çelik deyə qeyd eləmişdilər və bu şəkildə almışam. Burada təyyarəsi var özünün. Çox qəşəngdir. Gələk ən star parçalarımıza. Həqiqətən də bu köynəyə çox-çox-çox aşiq oldum. Baxın. Çox qəşəng. Xahiş elədiyim ölçüdə gəlmişdi. S razmer çox-çox-çox qəşəngdir. Amma gələn videolarda kombinləyəndə göstərəcəm. Ara kənarları belə büzməli olan köynək. Bu da çox qəşəngdir geyinim və belə olmana baxmayın, üstündə çox-çox qəşəng qaldı. Həqiqətən çox möhtəşəm idi. Ki belə bir ay alt almışam, çox qəşəngdir. Belə bilmirəm görürsüz yoxsa yox. Bol şalvardır. Nazikdə, yay üçündür. Və inşallah bunları yaxın günlərdə kombinləyəndə video çəkəcəm. Videom bu qədər idi, yəni alışverişim bu qədər idi. Gələn kargo açılımlarında görüşmək ümidi ilə. Ümid edirəm ki, aldıqlarımı bəyənmisiniz. Öz fikirlərinizi yorumlarda qeyd eləməyi unutmayın. Sizi sevirəm. Kanalıma abunə olmağı unutmayın. Bye bye. Görüşənədək gələn videoda. Sağ olun.